Salam əziz dostlar, əziz futbol əvəzkarları. Azərbaycan yığmasının və Qarabağın hücumçusu Mahir Əmrəlinin mənzili qarət oldu. Futbolçunun Sultəpə qəsəbəsində yerləşən evindən 20.000 məbləğində dollar, 17.000 manat məbləğində nəqd pul, mobil telefonlar və 5.000 manatlıq qızıl əşyaları oğurlanıb. Ümumilikdə futbolçuya dəymiş zərərin qiyməti 60.000 manatdır. Məlum olub ki, oğurluq edən şəxs və yaxud şəxslər mənzilə pəncərədən daxil olublar. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. Sağ olun, əziz dostlar. Növbəti videolarda görüşmək üzrə.